Dələduzlar Elşad Hacıyevi aldatmaq istədi. Elşad müəllim hər gün insanlara, vətəndaşlara, bizlərə məsləhət verir. Ehtiyatlı olun, ehtiyatlı olun. Demək, Elşad Hacıyevin özünü də aldatmaq istəyiblər. Görə kimdir onu? Kibir dələduzlar Azərbaycan Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin rəhbəri polis polkovnik leytinatı Elşad Hacıyevi aldatmaq istəyib. Bu Elşad Hacıyevdir ki, hər gün mətbuatda İnsanlara çatdırır, ehtiyatlı olun, kart rəqəminizi heç kimə deməyin, kartın 200-ünü də heç kimə atmayın. Nə bilim, bir çox məxvi olan sənədlər var, rəqəmlər var, onları heç kimə açıqlamayın. Özünün başına görün nə gəlib. Axar Nöqtəz xəbər verir ki, bu barədə Elşad Hacıyev özü Facebookda məlumat yayıb. Onun sözlərinə görə kiber dələduz israrla ondan güya ölən qohumundan miras qaldığını iddia edərək şəxsi məlumatlarını əldə etmək istəyib. Və keçirmək istəyib, belə davranışı. Daxili İşlər Nazirliyinin rəsmisi yazışmanın mətnini ictimailəşdirib. Belə ki, güya Azara Yücil adlı xanım İş Bankasında Türkiyənin İstanbul şəhərində bank menedjeri işləyir. İstanbulda qızıl alveri ilə məşğul olan Adrian Hacıyevin ölümündən sonra bankda 9 milyon 500 Amerika dolları məbləğində 108 aylıq müddəti əmanəti qalıb. Bu əmanətin isə mərhumun qohumu Elşad Hacıyevə çatacağını, bunun üçün onun bank kartının nömrəsi lazım olduğunu qeyd edib. Elşad Hacıyev bu cür dələduzluq faktları ilə qarşılaşan insanlara aldanmamaq üçün çağırış edib. Bu nə biabırçılıqdır ölkəmizdə? Bu niyə biabırçılıq? İnsanlar ölümü üçün, o qara gün fikri var da biz də çox istifadə edirik. Onun üçün biraz əmanət kartına yatırım edir də pul qoyur. İnsan evində saxlaya bilmir. İnandığı dövlətdir, dövlətin bankıdır. O da ki, son vaxtlar o pulların hamısı oradan çəkilir. İndi nə edək? Kimə müraciət edək? Kimə inanaq? Kimə güvənək? Elşad Hacıyevin özünü belə aldatmaq istəyiblər. Elşad müəllim, yaxşı ki, ayaq olmuşsunuz. Ona görə gündə heç o 3 dəfə, 4 dəfə insanları marifləndirin. Təbliğat aparın. Xahiş edirəm ki, ehtiyatlı olsunlar.